Lənkəranda ana qeysəriyyə əməliyyatından sonra vəziyyəti dəyişib. Reportun jananın mərkəzinə məlumatına görə, hadisə bu gün səhər saatlarında baş verib. Belə ki, Bibirin üzü kənd sakini, 1993-cü il təvəllüdlü fərdi İlyas Qızı Yaqubzadə may 25-i səhər saatlarında Lənkəran rayon mərkəzi xəstəxanasının doğum şöbəsinə yerləşdirilib. Axşam saatlarında qeysəriyyə əməliyyatı olunub və qız övladı dünyaya gətirib. Bir müddət sonra xəstənin vəziyyətində ağırlaşma, nəfəs darlığı yaranıb və Yaqubzadə yenidən əməliyyat edilib. Maynida 6 səhər saatlarında isə qadın dünyasını dəyişib. Fərdə Yaqubzadənin yaxınları qadının həkim səhlənkarlığı nəticəsində vəfat etdiyini iddia edirlər. Qeyd edək ki, Fərdə Yaqubzadənin yeni doğulan körpədə başqa 5 və 4 uşaqları var. O, ikinci övladını da qeysəri əməliyyat ilə dünyaya gətirib. Mərid müayinə olunmaq üçün Məhkəmə Tibb Ekspertizə və Patoloji Anatomiya Dövlət Klinikası şöbəsinə təhvil verildi. Faktla bağlı araşdırma aparılır.